Deməli, onun açıqlamasında hansısa haqlı tərəf var, niyə görə? Çünki Həmasın ilk yarandığı dönəmə biz baxanda, Həması əslində İran, nə İran, nə Rusiya, nə heç biri dəstəkləmirdi. Həmasın yaranmasında əsas səbəbkarlardan biri də məhz İsrail ilə Amerika olmuş ilk başda. Və onlar onlara çox ciddi şəkildə maliyyə yardımı da edirdilər. Və sonradan bir qədər həmən o dediyi vəziyyətə gəldi, ilan vəziyyətinə gəldi, çıxdı və sonradan qarşı tərəfə beləlikdə cavab verməyə başladılar onlar. Və məsələn, bir məsələni də diqqətə ayırmaq lazımdır ki, məsələn, Qəzza zolağını bu dəqiqə hazırda İsrail bombalayır və demək olar ki, Qəzza zolağını İsrail tikmişdi. Və çox maraqlı bir məsələ də var. Misal üçün, bu birbaşa olmasa da dolayı yardım sayılacaq. Məsələn, İsrail tərəfi Qəzza zolağında o su xətlərini düzəltmək üçün, orada kanalizasiya sistemlərini düzəltmək üçün, orada borular falan yerləşdirmişdilər. Və maraqlıdır ki, həmin borulardan Həmas tunellərdə istifadə etməyə başlamışdı. Yəni, sanki dolayısıyla İsrail hansısa bir formada ola bilsin ki, belə başa düşülə bilər ki, İsrail hansısa formada Həmasa dəstək verir. Amma burada bir məsələ var. Yox, burada o qətiyyən mən o fikrinə razı ola bilmərəm ki, sırf bu Həmasın bu həddə gəlib çatmasında, Həmasın bu qədər təlimlər keçirməsində, Həmasın uzun zaman İsrailə qarşı müharibəyə hazırlaşmasında, yəni İsrail hökumət özü təbii ki, onlar hansısa bir formada dəstək verə bilməzlər. Çünki onların ən azından 1200-dən çox belə deyək də, İsrail vətəndaşı öldürüldü. Burada İran faktoru da var, burada Rusiya faktoru da var və burada maraqlı olan ümumiyyətlə İsrailə dünyada belə bir ki, artıq belə bir sistem formalaşıb ki, hansı ölkəyə qarşı, əgər kiminsə hansısa bir ölkə ilə problemi varsa, onu fərqli yönlərlə çözməyə çalışırlar. Elə İsrail-Həmas məsələsində də belədir. Həmasa İsraillə problemi olan demək olar ki, bütün ölkələr, bütün təşkilatlar dəstək veriblər. Və çox aydın şəkildə görünür. Məsələn, hətta İsrail tərəfi açıq şəkildə Qətəri də bu məsələdə ittiham eləyə bilir, Türkiyəni də bu məsələdə ittiham eləyə bilir, İranı da açıq şəkildə. Rusiyanı biraz dolayı yollarla ittiham eləyə bilir. Yəni, dolayısıyla biz baxanda nəyə görürük? Biz onun şahidi ola bilirik ki, faktik olaraq İsrailə qarşı, İsrailin siyasətini kimlər bəyənməyibsə, İsrailə Həmasa açıq şəkildə dəstək verir. Amma təşkilatın yaranmasında və təşkilatın ilkin formada maliyyələşməsində İsrailin və Amerikanın çox ciddi rolları olub və bu təşkilatın yaranması ilə bağlı məsələlərdə də bu danılmazdır. Bununla bağlı kifayət qədər. Yəni İsrail tərəfində özü də rəsmi olaraq, İsrail hətta ekspertləri də bunu açıq şəkildə bəyan edirlər ki, bəli, İsrail tərəfinin bu Həmasa çox ciddi şəkildə dəstək olub. Bu da məlum zamanında Fələstin Azadlıq Təşkilatı var idi. Mən o təşkilatın zəifləməsinə və yaxud ki, təşkilatın fonunda Həmasın daha önəmli formaya qərib çatmasına görə nə edirdilər. Amma hər şey dəyişdi, hər şey fərqlidir, yanaşmalar dəyişdi, münasibətlər dəyişdi və indiki olaraq, faktorlara ki, bir-birinə hükmən olan tərəfin bir dəqiqə bir döyüşünü istəyirik.